dünənki tədbir zamanı polis güc tətbiq etdi, Azərbaycan qanunlarını pozdu və Azərbaycan konstitusiyasını pozdu. Birinci, Azərbaycan qanunlarına görə hər kəsin, hər bir siyasi qurumun, ictimai-siyasi təşkilatın, ictimai təşkilatın toplanmaq hüququ var, tədbir keçirmək hüququ var və nə qədər ki, bizim dünənləri planlaşdırdığımız tədbir icazəli aksiyaların sırasına daxil deyildi, bu polis tərəfindən qanunun bilavasitə pozulması idi, siyasi rəhbərliyin göstərişi ilə qanunların pozulması idi, bilavasitə İlham Əliyevin göstərişi ilə qanunların pozulması idi. İkinci bir tərəfdən mən eşitdiyim bir məsələni də qeyd etməliyəm ki, biz içəridə olanda, yəni birinci otaqda ki, biz Əli bəy də gəldi, biz orada olanda, koridorda bir jurnalisti çox təhqiramiz ifadələrlə söyürdü polis. Və jurnalist deyə ona müraciət edirdi, elə jurnalist deyərək də nalayiq ifadələrlə söyürdü. Biz onda etiraz elədik orada olan deməli polis əməkdaşına ki, adamın günahı varsa, günahına uyğun cəza müəyyən edilməli. Kim idi jurnalist? Biz bilmədik yadım, çünki bizim onu görmək imkanımız yox idi. Bizim bu reaksiyamızdan sonra o koridora çıxıb, mən deyə bilmərəm ki, bunun qarşısını aldı. Hər halda onlar biraz oradan uzaqlaşdırıldı. Bizim də o qapı bağlandı ki, biz də belə bir şeyləri eşitməyək. Yəni, mənim orada müşahidə etdiyim, biz orada olanda müşahidə etdiyim bu fakt bir kobudluq idi, nalayiq ifadələrlə jurnalistin təhqir edilməsi idi. Bu günləri Əli bəyin məhkəməyə çıxarılma, məlum olduğu kimi artıq bəlli bir maddələrlə iş başlayıblar. Onun bu günləri yəqin ki, məhkəməyə çıxardacaqlar. Axşam vəkilin təmin olunması istiqamətində elə bir əməli addım atılmadı. Amma bugün özümüzün saxladığımız əlaqələrdən məlum oldu ki, indi saat haradasa 3-ün yarısı, 3 radələrində vəkil Əli bəyin yanında olmalıdır və bir neçə yol var da bilirsiniz, ya azad etməlidirlər, ya cərimə olunmalıdır. Yəni, irəli sürülən maddələr bunu ehtiva edir özündə və yaxud da ki, inzibati qaydada həbsdə həmin maddələrin, yəni 60 günə qədər həbsdə, söhbət 60 gün, ən yuxarı həddə, 60 günə qədər də həbs burada nəzərdə tutulur. Mən hesab eləyirəm ki, hakimiyyət Əli Kərimlini həbs etmək üçün, təcrid etmək üçün uzun müddətdir burnu xurdu, müxtəlif oyunlar qururdu və bilirsiniz ki, son il yarım, son 2 il ərzində hakimiyyətin törətdiyi bütün təxribatın son nəticəsi gəlib Əli Kərimlinin üzərində dayanmalıydı. Həbs məsələsi olacaqsa, sosial şəbəkələrdə Əli Kərimlini azad et kampaniyasına start veriləcək və biz Azərbaycan vətəndaşların, sosial şəbəkə fəalların, jurnalistləri, beynəlxalq aləmdə fəaliyyət göstərən deməli, bizim dostlarımızı, hüquq müdafiə təşkilatların, ölkə daxilində fəaliyyət göstərən hüquq müdafiə təşkilatların da bu prosesə qoşulmağa çağırırıq, dəstək verməyə çağırırıq və onların prosesdə iştirakını şübhəsiz ki, yüksək qiymətləndiririk. İkinci deməli, elan etmək istəyirəm ki, əgər bu günləri həbs qərarı qəbul ediləcəksə, Əli Kərimlinin həbsdən azad olunması istiqamətində bütün siyasi, ictimai, hüquqi addımları atmağı sizin qarşınızda elan edirik. Əli Kərimli Azərbaycan Xalq Cəbhəsi partiyasının sədri kimi, Milli Şuranın rəhbərliyində təmsil olunan adam kimi, Azərbaycan müxalifətinin ən öndə gedən nümayəndəsi kimi Azərbaycan hakimiyyətinin ciddi baş ağrısına çevrilibdir.
Bizim məqsədimiz ondan ibarətdir ki, bu hakimiyyətin başı daha çox ağrısın və Əli Kərimli də azad olunsun.